Xoşunuza gəldi. Bütün izləyicilərimi salamlayıram. Sədə Store-da endirimlər qaldığı yerdən davam edir. Yəni görək Əli bizlər üçün bu gün nə endirim eləyəcək? Yaxın gəl. Əli salam. Salam Abbas, salam. Yenə gəldin sən? Hə, gəldim. Əli izləyicilərim üçün bu gün nə endirim eləyə bilərsən? Yay koftaları qardaş. Yay koftaları qiymətini deməyəcəm. Bütün rəngləri var, ölçülər var. Say var. İstənilən qədər gəlib ala bilərlər. Və qiymətini də ürəyimizi partlatdın. Heç yerdə demə. Sənə deyirəm heç yerdə demə. 2 manat 39 qəpik qardaş. 2 manat 39 qəpik. Yenə aləm qarşıda bir-birinə. Əla, sən qan salassan hər yerə. Səbəti yaxından götür. Bax, səbətdə gördüyünüz koftaların hər birinin qiyməti 2 manat 39 qəpiyə. Bu qiymət yalnız Sədə Store aiddir. Bax, öz üstümdə də var 2 manat 39 qəpiyə. Yaxından belə göstərim sizlər üçün. Rəng çeşidləri var, limit sayı yoxdur. Nə qədər istəyirsiniz gəlib əldə edə bilərsiniz. Manken üstündə də görürsüz 2 manat 39 qəpiyə. Əli, bəs bundan bitdi bizim endirimlərimiz. Gəl bura gəl. Qadın koftaları. Aha. 2 manat 79 qəpiyə, 2 manat 99 qəpiyə. Yenə rəng, ölçü, say kifayət qədər var. Bu gəlsin hər kəs yararlansın. Buyurun. Qardaş, bunu da yaxından götür. Bax, səbətdə gördüyünüz qadın koftaların hər birinin qiyməti 2 manat 79 qəpiyə, 2 manat 99 qəpiyə. Burada da say limiti yoxdur. Rəng çeşidləri boldur. Nə qədər istəyirsinizsə gəlib əldə eləyə bilərsiniz. Bu qiymətlər yalnız Sədə Store-da.